Koreyalı qadınların dərisi hər zaman parlaq, elastik qalır. Buna səbəb isə onların daim üzlərinə qulluq etməsidir. Koreyalı qadınların baxım sirlərini təqdim edirik. Düyu maskası onların gözəllik sirrinin ilkin vasitəsidir. Düyu maskası dəriyə bəyazlıq, parlaqlıq verir. Düyünü suda isladıb onu un halına gətirirlər. Düyu ununa bal, yağ və ya südlə qatılıb üzə çəkirlər. Koreyalı qadınların qırıqlardan xilas olmaq üzdəki qan dövranını artırmağa çalışırlar. Bu dəri rəngini açır, qırıqları aradan qaldırır. Üzlərini təmizləyici sular əvəzinə hidrofil yağından istifadə edirlər. Bu yağı həftədə 2-3 dəfə istifadə edə bilərsiniz. Kosmetik vasitələri istifadə etməzdən əvvəl soyuducuda saxlayırlar. Bu qırıqların görünməsini azaldır, üzü parıltılı göstərir. Maskaları da soyuducuda saxladıqdan sonra istifadə edin düyümü qaynatdıqdan sonra suyunu atmırlar. Koreyalı qadınlar onu soyuducuda saxlayır, buzla üzlərini masaj edirlər. Koreyalı qadınların digər bir sirri isə tanal kremin tərkibinə yağ qatmalarıdır. Belə ki, kremin tərkibinə sevdiyiniz yağ və ya seriyumdan bir az əlavə edirlər. Hər gün üzə masaj etmək vacib vasitələrdən biridir. Dəsmalı isti suya batırıb üzdə dairələr çəkin. Bu, dəri elastikliyini artırır.